burada büyük rol oynuyor. Polisə cəmiyyət də kömək eləməlidir ki, yəni bu şübhə mübarizə aparırlar polislər narkomaniyaya qarşı. O cümlədən mən dərdim ki, cəmiyyətdə müəyyən bir qrupa yaratmadılar ki, onlar da polislərə kömək eləsinlər. Onda narkomaniyanın bir neçə dəfə azalmış olar. Gənclərə də tövsiyəm odur üçün uzaq olsunlar. Özlərini bədbəxt eləməsinlər. Narkomaniya o deməkdir ki, ölüm. Çox sağ olun, Ağsaqqal. Hər ikinizin də fikirlərinizi öyrəndik. Minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm sizə. Aşağı gənclərimizə özü təqdim eləyin. Nurzadə Turan. Sizi özü təqdim eləyin. Əzizo Şahin. Əzmə Şabala. Nazirliyin Suraxan rayon polis idarəsinin əməkdaşları narkomaniyaya qarşı necə mübarizə aparır? İstədik ki, gənclər olaraq sizin fikrinizi öyrənək. Fikirlərimiz o olar ki, yəni ki, necə deyim sizə, amma normal həyatın yaşasın. Valla, qanun olmağı yaxşıdır. Qanuna görə düzgün eləsinlər də, yəni çəkməyin, məsələn, xeyri yoxdur. Nə də ki, qabağa düşməyəcək adam. Özünə ziyan vuracaq. Polislər razısınız mı? Bəli, razıyıq. Razıyıq. Hörmət saxlayırlar, hörmətlə yanaşırlar. Pis deyirlər. Bizim polislər olmasa biz yox. Düzdür, əlbəttə. Mən də qardaşı təsdiqləyirəm sözün. Özü təqdim eləyin. Nuriyev Vəli. Bununla bağlı öz fikirlərinizi. Məsələ, yəni uşaqlar əzədə pis səs eləyir, həqiqətən. Qarşısını almaq üçün bir cəmiyyət olaraq nə etmək lazımdır? Mübarizə aparmalı lazımdır. Mübarizəyə. Fikriniz necədir? Qəşəng. Yəni, polisin ümumiyyətlə razısınız? Razıyıq, razıyıq. Uşaqların bir kənd sakini olaraq. Razıyam mən. Salam, hər vaxtınız xeyir olsun. Necəsiniz? Sağ olun, çay içəyir. Sağ olun, minnətdarım. Bugünkü gün narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı istərdik ki, siz də öz fikirlərinizi bildirəsiniz. Bugünkü gün polis ümumiyyətlə, Suraxan rayon polisi narkomaniyaya qarşı mübarizəni necə aparır? Hər şey əladır. Polis işçilər də vaxtı-vaxtında narkomanın hamısını tutub aparır. Çox əla. Yoxdur. Bizim məhəlləni basmışdı, Allahın da hamısını yığdırdılar. Bizim məhəllənin bütün narkoman basmışdı. Allahın tərpənməli döydü. İndi Allah'a şükür bir dənə yoxdur. Bir dənə dəmin yolun qırağında dünyanın narkoman elə tərpənməli döydü. Sağ olsun o Bəxtiyar müəllimə şikayət elədi ona. O Çaskov vuranı Çaskov. Camı yığdılar da hamısını apardı. Baronlar çox idi. Mən Həsənova Mahir. Narkomaniyaya yaxşı baxmıram. Polis işçilərindən çox razılıq. Çox, çox, çox razıyam. Yəqin ki, bizi qorumaq üçün sizi kimi igidlərimiz də var. Çox razıyam. Sakin olaraq bir